101 il bundan əvvəl Azərbaycanın tarixi ərazisi olan Zəngəzur mahalına daxil olan Qafan, Gorus, Qarakilsə və Mehri rayonları Ermənistana verildi. 115 müsəlman kəndi yerlə yeksan oldu. 4472 qadın və uşaq erməni silahlıları tərəfindən vəhşiliklə qətlə yetirildi. Bununla da Zəngəzurun adı xəritədən tamamilə silindi. Bu tarixi ədalətsizlik Naxçıvanın belə digər Azərbaycan torpaqlarından ayrı salınması ilə yekunlaşdı. Bu torpağın Azərbaycan xalqına məxsus olması elmədə şübhə doğurmur. Bu həqiqətdir, təkzib olmaz bir həqiqətdir və təbii ki, Bakı neftini ən başlıca hədəfi seçən Sovet Rusiyası Azərbaycanı 20-ci ildə işğal edəndən sonra Azərbaycanı caynağında saxlamaq üçün bax, bu əraziləri, o cümlədən Zəngəzuru hərəcə qoydu. Və məsələ nədən ibarətdir? İstər 18-ci ilin mayın 29-unda edilən güzəşt beynəlxalq hüquq nöqteyi nəzərdən yanlış bir qərardır. Azərbaycan xalqının fikri, demək, onun istəyi nəzərə alınmamışdı. Ona görə də o torpaqların Ermənistana və yaxud ermənilərə verilməsi hər iki halda beynəlxalq hüquq nöqteyi nəzərdən və mövcud Azərbaycan demək, qanunları nöqteyi nəzərdən qeyri-qanunudur. Və Azərbaycan demək, Respublikasının Milli Məclisinin tam səlahiyyəti var ki, həmin edilən güzəştlərin verilmə qərarları ki var, Sovet hökumət tərəfindən verilib. Ondan əvvəl isə Xalq Cümhuriyyəti hökumət tərəfindən İrəvan da daxil olmaqla 9000 kvadrat kilometr torpaq verilib. O verilmə qərarları qeyri-qanunu elan edilsin və onlar ləğv edilsin. Azərbaycan Respublikası Milli Məclisinin buna tam səlahiyyəti var. Odur ki, Zəngəzur bizim tarixi torpaqlarımız olması baxımından böyük əhəmiyyətə malikdir. Dəhliz regionda siyasi və tarixi cəhətdən də vacib rol oynayır. 11 yanvar 2021-ci ildə imzalanan sənəddə də hədəf nəqliyyat kommunikasiyasının yaradılması və iqtisadi layihələrin həyata keçirilməsidir. Bu bütövlükdə tarixi İpək yolunun cəlbediciliyinin artmasına xidmət edəcək. Zəngəzur dəhlizinin açılması ilə bağlı Ermənistan tərəfi nə qədər əks mövqe nümayiş etdirsə də, Azərbaycanın buna qarşı təsir çarxları kifayət qədərdir. Zəngəzur dəhlizinin reallaşması Azərbaycanın qırmızı xəttidir. Yəni, mütləq şəkildə nə hansı formadasa, yəni Qarabağ problemi güc yolu ilə, Azərbaycan əskərinin gücü ilə, dəmir yumruqla həll edilibsə, Cənab Prezident qeyd elədi, Zəngəzur dəhlizi də həmin vasitə ilə həll olunacaq. Amma görünən odur ki, Ermənistanda xüsusilə də baş nazir Paşinyanın əleyhdarı olan hərbi elita bunun əksini düşünür. Azərbaycanın onsuz da reallaşdıracağı Zəngəzur dəhlizi məsələsi hazırda Ermənistanda hakimiyyət böhranı yaratmaqdadır. Bugünkü nəqliyyat və kommunikasiya baxımından gələcək yol xəritəsi məhz Zəngəzurun üzərində qurulub. Çünki bu dəhliz Azərbaycanda daxil olmaqla təkcə region ölkələrə dividendlər qazandırmayacaq və ya ölkələrin iqtisadi potensialının artmasına xidmət göstərməyəcək. Həm də Türk dünyasını birləşdirən bir dəhliz rolunu oynayacaq. Zəngəzur dəhlizinin yaradılması bizim milli maraqlarımıza tam cavab verir və tarixi maraqlarımıza cavab verir və gələcək maraqlarımıza cavab verir. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə, daha asan həll edəcəyik. İstəməsə də, zorla həll edəcəyik.